Abdurrahman Rəhmanov son vaxtlar haqqında deyilən hər iki həyat yoldaşı ilə münasibətlərinin yaxşı olduğunu düşünənlərə elə Magazin Plus kamerası önündə cavab verdi. Yox, yox, yox. O söhbət olmadı. Yox. Yox, yoxdur. Mənim bir yoldaşım var. Bir həyat yoldaşım var mənim, vəssalam. Onu elə belə reyting qaldırmaq üçün deyirlər, özlərini populyar eləmək üçün. Yox, mənim bir yoldaşım var, Rəhmanova Gülbiçə, Gülağa qızı. Vəssalam. Zaksla, kəbindən, zadından qaşın.